Bismillahirrahmanirrahim. İnnemâ yuridullahu liyuzhiba ankumur-ricse ehlel beyti ve yutahhirakum tathîrâ. Rəhman və Rəhim olan uca Allahın adıyla. Salam əziz dostlar, dəyərli izləyicilər, hər birinizi Allahın salamı ilə salamlayıram. Mübarək, bərəkət və məğfirət dolu günlərdə yenidən hər birinizi xoş gördük. Bu gün də ənənəmizə sadiq qalaraq Quran-Kərimin bir işığında əsr saadətdə yaşanmış bir hadisəni sizinlə bölüşmək istəyirəm. Həzrət Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm uşaqları çox sevərdi. Mədinə küçələrində onlarla oyuna qatılar, onları öpər, qucağına alar və sevindirərdi. Uşaqlar da Peyğəmbərimizi çox sevərdi. Mədinəyə gəldiyi ilk günlərdə kiçik yaşlı qızlar sevincindən Allah Rəsulunun ətrafından dövrə vuraraq "Ya Rəsulallah, biz səni çox sevirik" dediyi zaman Allah Rəsulu təbəssümlə "Mən də sizi çox sevirəm" deyərək onlara qarşılıq vermişdi. Peyğəmbərimizin nəvələri İmam Həsən və İmam Hüseynə olan məhəbbəti tamam başqaydı. Çünki bu da əbəs yerə deyildi. Onlar Peyğəmbərlik nəslinin yer üzərində canişinləri idi. Zaman keçdikcə əsrləri nurlandıran, bəşəriyyətə yol göstərən Allah dostları, övliyalar, ariflər məhz o məktəbdən yetişəcəkdi. Öz mənəvi dərslərini, öz mənəvi paylarını o məktəbdən alacaqdı. Allah Rəsulu demək olar ki, hər gün nəvələrini görür, bəzən isə o nəvələrini görmək üçün sevimli qızı xanım Fatimə, Allahın salamı olsun, onların yanına gedər, İmam Həsən əleyhissalamı və İmam Hüseyn əleyhissalamı görərdi. Bəzən isə anamız xanım Fatimə, İmam Həsən və İmam Hüseyn əleyhissalamı mübarək babalarının hüzuruna gətirərdi. Bir gün Allahın Rəsulu xanımlarından biri olan Ümmü Sələmin yanında olarkən anamız xanım Fatimə İmam Həsən və İmam Hüseyn əleyhissalamı Peyğəmbərimizin hüzuruna gətirir. O səadət və nur dolu evə gətirir. Bu zaman Həzrət Əli əleyhissalam da orada olur. Onlar bir süfrə ətrafında yemək yeyirlər. Görəsən yer üzərində belə mübarək və pak süfrə qurulubmu? Əlbəttə ki, xeyr. Elə bu əsnada uca Allah Cəbrail əleyhissalam vasitəsilə Peyğəmbərimizə Əhzab surəsinin 33-cü ayəsini nazil edir. Uca Allah bu ayədə buyurur ki: "Ey əhl-i beyt, Allah sizdən hər cür çirkinliyi uzaqlaşdırmaq və sizi tamamilə pak etmək istəyir." Ayə nazil olduqdan sonra Peyğəmbərimiz qızı Fatiməni, Həzrət Əli əleyhissalamı, İmam Həsən və İmam Hüseyn əleyhissalamı mübarək əbasının altına alaraq belə dua etdi: "Allahım, bunlar mənim əhl-i beytimdir. Onlardan günah kirini uzaqlaşdır və onları tamamilə pak et" buyurdu. Bəli, əziz və dəyərli dostlar, əhl-i beyt sadəcə danışılacaq tarixi hadisə deyil, yaşanılacaq bir həyat məktəbidir. Biz onlara yönləndikcə, o nur məktəblərinə doğru hərəkət etdikcə həqiqi sevgini duya bilərik. Uca Allah bizləri dünyada onların məhəbbətindən, qiyamətdə şəfaətindən ayrı salmasın.